O işdən azad ediləndə mən burada olmamışam. Qaydandan sonra telefon açmışam, ancaq hələlik danışa bilməmişik. Bu sözləri Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə yerli mətbuata verdiyi müsahibəsi zamanı deyib. Bundan əlavə Şeyxülislam noyabrın əvvəlində Madriddə keçirilən tədbirlə bağlı mediada çoxlu sayda dərc olunan yazılar və Bakı Dövlət Universitetinin keçmiş rektoru Abel Məhərrəmovla bağlı, xüsusən də təyyarədə şərab aparılması, bundan başqa oteldə baş verən qalmaqal qallar haqqında olan suallara cavab verib. Mən açığı bir şey baş verdiyini görməmişəm. Bəzi adamların da Şeyxülislam haqqında olan düşüncələri qəribədir. Mən bu cür səfərlər olanda evdə hazırlaşıram. Məlumat verirlər ki, təyyarə hazırdır, uça bilərik. Ondan sonra mən də gəlirəm, təyyarəyə minib yola düşürük. Təyyarədə mənim və digər səfər iştirakçılarının geyimləri, şəxsi əşyaları olan çantaları olur. Bir də bizim heyətdə olan çəkiliş qrupunun avadanlıqları. Amma qəti şəkildə deyirəm ki, belə bir məsələ olmayıb, bu yalandır. Nəyə görəsə bunu yazırlar, deyirlər. Yəqin ki, düşmənçilik məqsədi ilə edirlər. Axı dövlət var, dövlətin sərhəd, gömrük xidməti var, media var. İspaniya böyük bir dövlətdir, ciddi nəzarət sistemi var. Hətta biz ora gedəndə sərhəddə ayaqqabılarımıza qədər yoxlayırdılar. Necə oldu ki, bu qədər yükü oradan keçirdilər? Bütün bunlar necə ola bilər? Elə başa düşürəm ki, bütün bunlar quraşdırmadır. Təyyarənin gecikməsi normal hadisədir. Charter reisləri də bir qayda olaraq yubanır. Mən o zaman soruşmuram ki, təyyarə niyə ləngiyir. Digər tərəfdən, mən nə Abel müəllimin, nə də heyətdə olan digər şəxslərin içki içdiyini görməmişəm. Jurnalistin şəxsi münasibətiniz necədir? Bu tədbirdən sonra Abel Məhərrəmov ya da Siyavuş Novruzovlu aranızda soyuqluq yaranmayıb sualına isə Allahşükür Paşazadə cavab olaraq deyib ki, söz gedən şəxslərlə bugün də dostdur. Stat. Heç bir soyuqluqdan söhbət gedə bilməz. Mən onunla bugün də dostam. Mən onun oğluna oğlum kimi baxıram, nəvəsinə nəvəm kimi. O da mənə qarşı elədi. Bizim aramızda heç bir problem yoxdur. Siyavuşu da oğlumdan, qardaşımdan ayırmıram. Vaxtilə onun nigahını da mən kəsmişəm. Bir böyük ağsaqqal olaraq özümə hər zaman ondan yalnız ehtiram görmüşəm. Statın sonu.